Bakının tarixi simasının qorunması ilə bərabər onun yeni çağırışlara, yeni tələblərə uyğun olaraq genişləndirilməsi və müasirləşdirilməsi ilə bağlı Azərbaycan dövlətinin konseptual yanaşması var. Bakı Ağ Şəhər layihəsi bu yanaşmanın parlaq təzahürlərindən biridir. Layihə Azərbaycan Respublikasında ekoloji vəziyyətin yaxşılaşdırılmasına dair 2006-2010-cu illər üçün kompleks tədbirlər planı çərçivəsində həyata keçirilir. Bakı şəhərində çox gözəl layihə başlayır. Şəhər içində şəhər yaradacaq. Bu, ölkəmiz, şəhərimiz üçün çox əlamətdar hadisədir. Bu şəhərin adı da gözəldir, memarlığı, quruluşu da. Bu şəhərin Bakıda yaradılması rəmzi mənalaşır. Çünki qara şəhər ərazisində ağ şəhər yaradılır. Bu fikirləri Prezident İlham Əliyev 11 il bundan öncə Bakı Ağ Şəhərin təməl daşının qoyulması mərasimində ifadə etmişdi. Bugün isə bu mega layihə plan yox, reallıqdır. Bakı Ağ Şəhərin mərkəzi Park kvartalında bir sıra tikililər, avtomobil yolları və digər infrastruktur işləri tamamlanıb. Qarabağ Atları küçəsi, 3-cü Şərq, 6-cı Park və bir sıra digər küçələrdə yollar və yolaltı kommunikasiya işlərinin yekunlaşması gediş-gəlişin rahatlığını təmin edəcək. Mərkəzi Park kvartalı 2017-ci ildə təhvil verilmiş kompleksdən əlavə 8 və 20 mərtəbəli yaşayış binaları, 36 mərtəbəli 2 yaşayış binası, 6-cı Park küçəsi boyunca 2 mərtəbəli qeyri-yaşayış binaları, ticarət və ictimai iaşə obyektləri, ofis və dövlət inzibati binaları, orta məktəb, bir sıra park və ictimai yaşıllıq zonalarından ibarətdir. Burada həmçinin Bakı Ağ Şəhərin landmarkı olan və hazırda tikintisi aparılan 12 mərtəbəli ofis binası beynəlxalq standartlara uyğun iş məkanı təklif edəcək. Ətraf mühit və ekologiyanı tikintidə əsas amil kimi nəzərə alaraq binanın BREEAM Ekoloji Sertifikatlaşma Təşkilatı tərəfindən layihələndirilmə mərhələsindən dəyərləndirilməsinə başlanılıb. Bu artıq Bakı Ağ Şəhərdə ikinci BREEAM sertifikasiyalı ofis binası olacaq. Eyni zamanda biznes mərkəzinin arxasında hündür binaların əhatəsində 1 hektar ərazili mərkəzi park layihələndirilib. Parkda göz oxşayan landşaft və incəsənət nümunələri yer alacaq. Prezident İlham Əliyev Bakı Ağ Şəhər Qarabağ Atları kompleksinin təməlini qoyub.
şimalda Babək prospektinə, cənubda isə mərkəzi parka keçid alır. Küçənin mərkəzində yerləşən Qarabağ atları meydanı xüsusi zövqlə həmişə yaşıl ağaclarla bəzədilib. Küçələrdə yaşı yüzlərlə ölçülən zeytun ağacları əkilib. Təhvil verilən yolların Babək prospektinə çıxışlarını təmin etmək üçün bir sıra dövlət və özəl qurumlar tərəfindən iri miqyaslı işlər aparılıb. Tamamlama işləri çərçivəsində arabalar üçün panduslar, yüksəldilmiş piyada keçidləri, qoruyucu tumbalar, Daxili İşlər Nazirliyinin təhlükəsiz şəhər xidməti tərəfindən videokameraların quraşdırılması, Azərsu və Azərişıq Açıq Səhmdar Cəmiyyətləri, Azərqaz İstehsalat Birliyi tərəfindən yeraltı kommunikasiyalar, müvafiq şirkət tərəfindən IT kanal sistemlərinin çəkilməsi təmin edilib. Sakinlərin rahatlığını təmin edəcək ən müasir infrastruktur qurulub, yaşıllıqlar salınıb. Ümumilikdə kvartalda 2000-dən çox ağac və kol əkilib. Yeni tamamlanmış Qarabağ atları küçəsinin mərkəzində 8 mərtəbəli müasir fasadlı yaşayış komplekslərinin əhatəsində Qarabağ atları meydanı yerləşir. Binaların meydana çıxışlarında mağazalar, kafe, restoranlar və digər ictimai obyektlərin yerləşməsi nəzərdə tutulur. Meydanın mərkəzində Azərbaycanın rəmzlərindən olan Qarabağ atlarını təmsil edən 7 atdan ibarət heykəl kompleksinin modeli quraşdırılıb. Kompleks Azərbaycanın 2-ci Qarabağ müharibəsindəki parlaq qələbəsinə ithaf olunub. Kompleksin hazırlanmasına tanınmış Amerikalı heykəltaraş Robert Summers cəlb edilib. Eyni zamanda Babək prospektində Amerika Birləşmiş Ştatlarının memarlıq firması tərəfindən layihələndirilmiş müasir dizaynlı, çoxfunksiyalı binanın və yaşıllaşdırılmış avtodayanacağın tikintisi başa çatıb. Bu kommersiya binaları Babək prospekti boyunca formalaşmış satış və ticarət məkanlarının davamı olacaq. Məqsədimizə çatmışıq da, şəhər içində şəhər artıq var. Maşallah cənab prezident, qoyduğunuz bütün hamısı, təməllər hamısı uğurlu olur. Bu Ağşəhər də onlardan biridir. Uğurlu bir layihə kimi, dünyada da tanınır, böyük bir ekoloji layihə kimi və sakinlərimiz arasında da, Bakı şəhərinin sakinləri arasında böyük bir etimadla qarşılanır. Xatırladaq ki, Bakı Ağşəhər dünyanın qabaqcıl və müasir ekoloji şəhər salma layihəsi kimi müxtəlif beynəlxalq və yerli mükafatlara Hong Kongda MIPIM Asia Awards 2011 müsabiqəsində Mərkəzi və Qərbi Asiyanın ən yaxşı gələcək layihəsi nominasiyasında, Dubayda Cityscape Global və bir sıra digər sərgilərdə ən yaxşı şəhər salma layihəsi kimi müxtəlif mükafatlara layiq görülüb. Ağşəhərin təhvil verilmiş kvartallarında artıq minlərlə sakin keyfiyyətli və müasir şəhər mühitində yaşayır. Burada layihələndirilən və tikilmiş binalar, parklar və digər ictimai yerlər Bakı şəhərinin gözəl memarlıq simasına öz töhfəsini verməkdədir.